إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا إلى يوم الدين أما بعد Əziz qardaşlarım, həmişə olduğu kimi sizə Allahdan qorxmağı və Peyğəmbər sallallahu aleyhi və səlləmin yolunu tutub getməyi nəsiyyət edirəm. Yenə İmam Əbu İsa Ət-Tirmizinin bu gözəl kitabını, Şəmailün Nəbi adlı kitabı izahına davam edirik. Keçən dərs 40-cı fəsildə qalmışdıq, elə o fəsili də davam edirik. Fəsil bir çox hədislərdən ibarətdir. Rasulullah sallallahu aleyhi və səlləmin gecə namazlarına, ibadətinə aiddir. 268-ci hədis. Əbu Hüreyrə radiyallahu anhu rəvayət edir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm belə buyurmuşdur. Qoy sizlərdən biri gecə namazına qalxdığı zaman qılacağı namazları iki xəfif rükətlə başlasın. Bu hədisi Müslim, Əbu Davud və Əhməd rəvayət etmişdir. Hədisi izah edən alimlərdən Hərəvi rahiməhullah demişdir. Bunun hikməti ondadır ki, adam bu iki rükəti qılmaqla özünün əhval ruhiyyəsini qaldırmış və beləliklə də vücudunu qılacağı gecə namazına hazır etmiş olsun. İstənilən ağır bir işi yerinə yetirmək üçün ona tədricən öyrəşmək lazım gəldiyi kimi, bu namazları qılmazdan əvvəl də iki rükət xəfif namaz qılmaq daha münasibdir. Hər avanın sözü burada tamamlanır. 269-cu hədis. Zeyd ibn Xalid əl-Cühəni radiyallahu anhu demişdir. Bir gecə mən Peyğəmbər sallallahu aleyhi və səlləmin namazına göz qoymaq qərarına gəldim və gəlib onun alaçığının kəndarında yaxud çadırının yanında yerə uzandı. Rasulullah sallallahu aleyhi və səlləm iki xəfif rükətlə namaza başladı. Sonra iki rükət uzun uzadı namaz qıldı. Sonra daha iki rükət namaz qıldı və bu iki rükət əvvəlkindən qısa oldu. Sonra yenə iki rükət namaz qıldı və bu iki rükət əvvəlkindən qısa oldu. Sonra yenə iki rükət namaz qıldı və bu iki rükət əvvəlkindən qısa oldu. Sonra yenə iki rükət namaz qıldı və bu iki rükət əvvəlkindən qısa oldu. Sonra vitri qıldı. Beləliklə də 13 rükət namaz qıldı. Bu hədisi Müslim, Əbu Davud, İbn Macə və Əhməd rəvayət etmişdir. Alaçıq çubuqdan qurulub üstü keçə ilə örtülən köçəri mənzilidir. Hədisdən aydın olur ki, sahabənin gecə namazının nə cür qılınmasını öyrənmək məqsədi ilə Peyğəmbər sallallahu aleyhi və səlləmə göz qoyması səfərdə, yəni onun əhli əyalı həmin çadırda olmadığı bir vaxtda baş vermişdir. Çünki əgər Peyğəmbər sallallahu aleyhi və səlləmin zövcəsi onun yanında olmuş olsaydı, sahabə onun çadırına yaxın getməzdi. Demək, dini öyrənmək məqsədi ilə kənardan elm əhlinə göz qoymaq caiz olan əməllərdəndir. Bu hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləmin uzun uzadı namaz qıldığı xəbər verilir. Digər bir hədisdə Rasulullah sallallahu aleyhi və səlləm belə buyurmuşdur. Namazların ən əfzəli, qiyamı ən uzun olanıdır. Bu hədisdə və daha öncə İbn Abbas radiyallahu anhın rəvayət etdiyi hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləmin 13 rükət qıldığı, Ayşə radiyallahu anhın rəvayətində isə Peyğəmbər sallallahu aleyhi və səlləmin 11 rükətdən artıq gecə namazı qılmadığı xəbər verilir. Bu rəvayətləri cəm edib demək olar ki, Ayşə radiyallahu anhın 11 rükət deyəndə Peyğəmbər sallallahu aleyhi və səlləmin əvvəldə qıldığı 2 xəfif rükəti nəzərə almırdı. Növbəti hədisdə, 270-ci hədisdə bu haqda danışacaq.
270. hadis. Abu Seleme İbni Abdurrahman rivayet etmiştir ki, bir dəfə o, Ayşe'den Peygamber sallallahu aleyhi ve sellem Ramazan ayında necə namaz qılardı deyə soruşmuş. Ayşe radiyallahu anh da ona belə cavab vermişdir. Peygamber sallallahu aleyhi ve sellem nə Ramazanda, nə də ki başqa aylarda gecələr 11 rükətdən artıq namaz qılmazdı. Əvvəlcə 4 rükət qılardı ki, bu rükətlərin necə gözəl və nə qədər uzun olduğu barədə heç soruşma. Sonra yenə 4 rükət qılardı ki, bu rükətlərin də necə gözəl və nə qədər uzun olduğu barədə heç soruşma. Daha sonra 3 rükət qılardı. Ayşə radiyallahu anhə davam edib dedi, mən Peyğəmbər sallallahu aleyhi və səlləmdən, ya Rasulullah, vitr namazını qılmamış yatırsan, deyə soruşdum. O buyurdu, ey Ayşə, mənim gözlərim yatsa da, qəlbim yatmır. Bu hədisi Buxari, Müslim, Abu Davud, Nisai və Əhməd rəvayət etmişdir. Ramazan ayı başlayandan ta qurtarana dək, gündəlik olaraq işə namazından sonra istər məsciddə, istərsə də başqa bir təmiz yerdə, fərdi olaraq və ya cəmaatla birlikdə 11 rükət qılınan gecə namazı təravih adlanır. Ümumiyyətlə isə gecə namazına təhəccüd və ya qiyamul leyl deyilir. Yeri gəlmişkən qeyd edək ki, nə təravih namazı, nə də başqa günlərdə qılınan gecə namazları bu ümmətə fərz buyurulmamışdır. Ayşə radiyallahu anhın rəvayət etdiyi hədisdə deyilir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem Ramazan ayında gecənin bir aləmində məscidə gəlib namaz qıldı və bir neçə sahabə də onunla birlikdə bu namazı qıldı. Səhər gün cəmaat bu namazdan başqalarına danışmağa başladı. Növbəti gecə namaza əvvəlkindən daha çox adam toplaşıb onun arxasında gecə namazı qıldılar. Səhər gün cəmaat yenə bu namazdan danışdı. Üçüncü gecə məscidə gələnlərin sayı lap çox idi. Peyğəmbər sallallahu aleyhi ve sellem gəlib gecə namazını qıldı və sahabələr də onunla birlikdə bu namazı qıldılar. Dördüncü gecə namaza gələnlərin sayı həddindən artıq çox olduğundan cəmaat məscidə yerləşmirdi. O gecə Peyğəmbər sallallahu aleyhi ve sellem namaza gəlmədi. Nəhayət, səhər məscidə gəlib sübh namazını qıldırdı. Sonra da üzünü cəmaata tutub şəhadət kəlməsini gətirdi və dedi, Əmmə bəd, doğrusu, mən sizin etdiklərinizdən xəbərsiz deyildim. Lakin, mən bu namazın sizə vacib buyurulacağından və sizin də onu yerinə yetirə bilməyəcəyinizdən ehtiyat etdim. Hədisi Buxari rəvayət edib. Digər hədisdə, Nəcd əhlindən olan, saçları dağınıq bir kişi Peyğəmbər sallallahu aleyhi ve sellemin yanına gəlir. Sahabə deyir ki, biz uzaqdan onun gürültulu səsini eşidir, amma nə dediyini anlamırdıq. Nəhayət, yaxına gəldi və aydın oldu ki, İslam barəsində soruşur. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurdu, gün ərzində 5 vaxt namaz qılmalısan. Sübh, zöhr, əsr, məğrib və işa namazlar. Kişi soruşdu, mənə bundan başqası vacib buyurulubmu? Peyğəmbər sallallahu aleyhi ve sellem, xeyr, yalnız könüllü olaraq qıldığından başqa, deyə cavab verdi. Aydın olur ki, bu hədistən gecə namazlarını qılmaq bu ümmətə vacib buyurulmamışdır. Bu hədistə Ayşə radiyallahu anhə Peyğəmbər sallallahu aleyhi ve sellemin 11-dən artıq gecə namazı qılmadığını Buxarinin səhihində rəvayət edilmiş hədisdə isə Ayşə radiyallahu anhə onun 13 rükət gecə namaz qıldığını xəbər vermişdir. İbn Həcər rahiməhullah bu rəvayətləri cəm edib demişdir. Ola bilsin ki, Ayşə radiyallahu anhə burada 13 deyəndə Peyğəmbər sallallahu aleyhi ve sellemin işə namazından sonra evində qıldığı 2 rükət nafilə namazını və ya gecə namazlarının əvvəlində qıldığı 2 xəfif rükəti bu 11 rükətə əlavə etmişdir. Düşünürəm ki, Əbu Sələmənin rəvayətində
Ayşe'nin Peygamber sallallahu aleyhi ve sellem ne Ramazan'da ne de ki başka aylarda geceler 11 rükətdən artıq namaz kılmazdı sözü bu namazın rükətlərinin sayını daha dəqiq bildirən rivayətdir. İbn Həcərin sözü burada tamamlanır. Ayşe radiyallahu anh haber verir ki, Peygamber sallallahu aleyhi ve sellem 4 rükət kılardı. Sonra yenə 4 rükət kılardı. Bu dəlildir ki, hər 4 rükətdən sonra bir qədər dincəlmək sünnəyə müvafiqdir. Sonra hədisdə müəmmalı bir şey var. Diqqət edin. Ayşə radiyallahu anh əvvəlcə deyir, daha sonra 3 rükət qalardı. Sonra isə Rasulullah sallallahu aleyhi ve selləmə sual verir. Deyir, ya Rasulullah, vitr namazını qılmamış yatırsan? Bu belə izah olunur. Ehtimal edilir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem burada 8 rükət gecə namazı qıldıqdan sonra yatmış və elə bu səbəbdən də Ayşə radiyallahu anh ona belə sual vermişdir. Sanki dəstəmazı pozulacağından ehtiyat etmişdir. Odur ki, Peyğəmbər sallallahu aleyhi ve sellem cavabında ona deyir ki, gözlərim yatsa da qəlbim yatmır. Qəlbin yatmaması bu xüsusiyyət Peyğəmbərlərin hamısına aiddir. Diqqət edin, Ənəs ibn Malik radiyallahu anh rivayət etdiyi hədisdə deyilir ki, Peyğəmbər sallallahu aleyhi ve sellemin gözləri yatsa da qəlbi yatmazdı. Peyğəmbərlərin hamısı belə olmuşlar. Gözləri yatsa da qəlbləri yatmazdı. Hədisi Buxari rivayət edib. Digər hədisdə isə deyilir ki, Yahudilər Peyğəmbər sallallahu aleyhi ve sellemdən bizə Peyğəmbərin əlaməti haqqında xəbər ver deyə soruşduqda, Peyğəmbər sallallahu aleyhi ve sellem onlara belə cavab vermişdir. Peyğəmbərin gözləri yatsa da, qəlbi həmişə oyaq qalır. 271-ci hədis. Ayşə radiyallahu anhə rivayət edir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem gecə namazına 11 rükət qılardı. O, bu namazın 10 rükətini cüt-cüt qılar, və axırda bir rükət vitri qılardı. Gecə namazını bitirdikdən sonra isə sağ böyrü üstə uzanardı. Bu hədisi Buxari, Abu Davud, Tirmizi və Əhməd rivayət etmişdir. Hədis dəlildir ki, gecə namazını qılıb qurtardıqdan sonra sübh namazına qədər uzanıb dincəlmək caizdir. 272-ci hədis. Daha doğrusu, ancaq isnad. Əbu İsəd Tirmizi demişdir. Bizə İbn Əbu Əmər demişdir. Bizə Mə'an, Malikdən, o da İbn Şihabdan bu hədisin bənzərini rivayət etmişdir. Eləcə də Quteybə, Malikdən, o da İbn Şihabdan bu hədisin bənzərini rivayət etmişdir. Ayşə radiyallahu anhın hədisini Buxari, Əbu Davud, Tirmizi və Əhməd rivayət etmişdir. 273-cü hədis. Yenə Ayşə radiyallahu anh demişdir. Peyğəmbər sallallahu aleyhi ve sellem gecə namazını bəzən 9 rükət qılardı. Bu hədisi Tirmizi, Nəsai, İbn Macə, Əhməd rivayət etmiş və Muhammed Nasrəddin Albani Muxtəsər Şəmail əsərində onun səhih olduğunu demişdir. Əvvəlki hədisləri izah edərkən demişdi. Peyğəmbər sallallahu aleyhi ve sellem bəzən 13, bəzən 11, bəzən 9, bəzən 7 qılması, gecə namazını qılması o deməkdir ki, istənilən sayda 11 rükətdən ta 3 rükətə qədər gecə namazını qıla bilərsin. 274-cü hədis yenə, daha doğrusu isnad bizə Mahmud ibn Qeylan demişdir, bizə Yahya ibn Adam demişdir. Bizə Sufyan Səuri Ameşdən bu hədisin bənzərini rivayət etmişdir. 275-ci hədis. Bənu Abs qəbiləsindən olan bir nəfər rivayət etmişdir ki, Huzeyfə ibn İləmən radiyallahu anh Peyğəmbər sallallahu aleyhi ve sellemlə birgə gecə namazı qıldığını xəbər verib demişdir. Peyğəmbər sallallahu aleyhi ve sellem namaza başladıqda Allahu Akbar, Zülmələkuti, Vəl-Cəbəruti, Vəl-Kibriyai,
vel azame dedi. Sonra El Bekara suresini okudu. Sonra rukuya gitti ve kıyamda durduğu müddete yakın müddet kadar rukuda kaldı. Rukuda o Subhane Rabbiyal Azim, Subhane Rabbiyal Azim deyirdi. Sonra başını kaldırdı. Sonra başını kaldırıp dikeldi ve rukuda durduğu müddete yakın müddet kadar ayak üstü durdu. Bu vaziyette o Li Rabbiyal Hamd, Li Rabbiyal Hamd deyirdi. Sonra səcdə etdi və qiyamda durduğu müddətə yaxın müddət qədər səcdədə qaldı. Səcdədə də o Subhan Rabbiyal Ələ, Subhan Rabbiyal Ələ deyirdi. Sonra başını səcdədən qaldırdı və səcdədə qaldığı müddətə yaxın müddət qədər iki səcdə arasında oturdu. Bu halda o Rabbi xfirli, Rabbi xfirli deyirdi. Nəhayət o El-Bəqara, Ali İmran, El-Nisa və El-Maidə, yaxud El-Ənam surələrini oxudu. Bu isə Ət-Tirmizi demişdir. Hədisin ravisi Şöbə onun El-Maidə yaxud El-Ənam surələrindən hansı birini oxuduğuna şək getmişdir. Yəni, bu sahabənin şəkki yox, ravinin şəkkidir. Yenə Əbu İsə Ət-Tirmizi demişdir. Əbu Həmzənin adı Talhə ibn Zeyddir. Əbu Həmzə Əd-Dubəinin isə adı Nəsr ibn İmrandır. Bu hədisə Əbu Davud Nəsai Əhməd rəvayət etmiş və Muhammed Nasrəddin Albani Muxtasar-ı Şəmail əsərində onun səhih olduğunu demişdir. Hədisin əvvəlinə diqqət edirdinizsə, burada Bənu Abs qəbiləsindən olan bir nəfər rəvayət etmişdir deyilir. Adamın adı çəkilmir. Demək, ravi məchuldur. Əgər ravi məchuldursa, hədis zəif hesab olunmalıdır. Lakin, digər hədisdə, daha dəqiq desək, Tayalisinin Musnad əsərində həmin ravinin adı çəkilir. Bu, Sıla İbn Zufər adlı ravidir. Bu ravi də İmam Buxari və Müslimin etimad etdiyi etibarlı ravilərdəndir. Odur ki, bu hədisin isnadı səhih hesab edilir. Burada sahabə Peyğəmbər sallallahu aleyhi və səlləm namaza başladıqda deyərkən, təkbir gətirib namaza başladıqdan sonra bu duanı oxuduğu nəzərdə tutulur. Yəni, elə başa düşülməsin ki, təkbirdən əvvəl duanı oxuyub, sonra Allah Akbər deyib namaza başlayır. Əslində bu, sanki istiftah duasıdır. Duanın tərcüməsi Allah ən böyükdür, səltənət, qüdrət, böyüklük və əzəmət sahibidir. Yeri gəlmişkən qeyd edək ki, Peyğəmbər sallallahu aleyhi və səlləm həm rukuda, həm də səcdədə bu duaya bənzər dua edib deyərdi. Subhanə zil cəbəruti vəl mələkuti vəl kibriyəi vəl azəmə. Qüdrət, səltənət, böyüklük və əzəmət sahibi pak və müqəddəsdir. Eyni duadır, kəlmələrin yeri dəyişikdir. Və bir də əvvəlində Allah Akbar əvəzinə Subhanə gəlir. Və bunu da Rasulullah sallallahu aleyhi və sələm rukuda və səcdədə edərdi. Sonra Əl-Bəqara surəsini oxudu. Bu o demək deyil ki, Fatihə surəsini oxumadan birbaşa Bəqara surəsini oxudu. Hamı bilirdi ki, Rasulullah sallallahu aleyhi və sələm Fatihə surəsini oxuyur və Fatihə surəsini namazda oxumaq vacibdir. Odur ki, Əl-Bəqara surəsini oxudu deyəndə aydın olur ki, əvvəlcə Fatihəni oxuyub ardınca da Bəqara surəsini. Belə ki, namazın hər rükətində Əl-Fatihə surəsini oxumaq vacibdir və onsuz namaz səhih sayılmır. Ubad ibn-i Samit radiyallahu anh rəvayət edir ki, Peyğəmbər sallallahu aleyhi və sələm belə buyurmuşdur. Əl-Fatihə surəsini oxumayan kimsənin namazı qəbul deyildir. Hədisi Buxari rəvayət edib. Sonra Subhan Rabbiyal Azim, Ulu Rəbbim paş və müqəddəsdir deməkdir. Li Rabbiyal Həmd, Rəbbimə həmd olsun. Subhan Rabbiyal Ələ, ən uca Rəbbim paş və müqəddəsdir. Qeyd edək ki,
Rukuda ve secdede olunan bu dualar barədə Allah Subhanahu taala Quranda öz peyğəmbərinə elə isə ulu Rəbbinin adına təriflərdir. Əl-Vaqiə surəsi 74-cü ayə və ən uca Rəbbinin adına təriflərdir. Əl-Ələ surəsi 1-ci ayə. Bu ayələr nazil olduqdan sonra Peyğəmbər sallallahu aleyhi ve sellem rukuda Subhan Rabbil Azim və səcdədə Subhan Rabbil Ələ deməyə başladı. Rabbi xfirli, ey Rəbbim məni bağışlı deməkdir. Burada İmam Əbu İsət Tirmizi hədisin ravilərindən birinin adını çəkir. Əbu Həmzənin adını deyir, Talhə İbni Zeyddir. Əslində isə bu ravinin adı Əbu Həmzə Talhə İbni Yezid Əl-Ənsalidir. Təhzib-ül Kəməl əsərində bu öz təsdiqini tapıb. 276-cı hədis. Ayşə radiyallahu anhə demişdir. Bir gecə Rasulullah sallallahu aleyhi ve sellem Qurandan bir ayəni təkrar-təkrar oxuyaraq namaz qıldı. Bu hədisi Tirmizi, Nəsai, İbn Macə, Əhməd rivayet etmiş və Muhammed Nasreddin Albani Muxtasar-ı Şəmail əsərində onun səhih olduğunu demişdir. İmam Nəsainin rivayet etdiyi hədisdə Əbu Zər radiyallahu anh xəbər vermişdir ki, bir gecə Peyğəmbər sallallahu aleyhi ve sellem səhərə dək bu ayəni oxudu. Əgər onlara əzab versən, sözsüz ki, onlar sənin qullarındır. Əgər onları bağışlasan, şübhəsiz ki, sən qüdrətlisən, müdrüksən. Əl-Maidə surəsi 118-ci ayə. Demək, gecə namazlarında hər hansı bir ayəni təkrar-təkrar oxumaq caizdir. Peyğəmbər sallallahu aleyhi ve sellemin sünnəsidir. Məsələn, görürsən ki, təvəkkülün azalıb Allaha. Kimlərdənsə nəsə ummağa çalışırsan, o zaman gecə qalxıb gecə namazı qılırsan və eyni bir ayəni, məsələn, وَمَنْ يَتَوَقَّلَ عَلَى اللّٰهِ فَهُوَ حَسْبُهُ Kim Allaha təvəkkül etsə, Allah ona yetər. Təkrar-təkrar bu ayəni oxuyursan, təvəkkülünü artırmaq üçün. Və ya dua edirsən, görürsən ki, əvvəlki kimi qəlbdən dua etmirsən, duanı Allah üçün eləmək istəyirsən, bir ayəni səhərə qədər təkrar-təkrar oxuyursan, وَقَالَ رَبُّكُمُ دُعُنِي أَسْتَجِبْ لَكُمْ اِنَّ الَّذِينَ يَسْتَكْبِرُونَ عَنْ اِبَادَتِي سَيَدْخُلُونَ جَهَنَّمَا دَخِرِينَ Rəbbiniz buyurur, mənə dua edin ki, sizin duanızı qəbul edin. Kim mənə ibadət etməyi təkəbbürlüyünə sığışdırmazsa, cəhənnəmə zəlil olaraq daxil olar. Bu xüsusda İbn Qayyim rahimahullah demişdir. Alimlər Quran oxumaq xüsusunda hansı əməlin daha əfzəl olduğu, oxunan ayələrin sayı az olsa da, bu ayələri düşünə-düşünə oxunmağın, yoxsa tələm-tələsik və çox sayda ayə oxumağın daha əfzəl olduğu barədə ixtilaf etmişlər. İbn Məsud, İbn Abbas, Allah onların hər ikisindən də razı olsun və digərləri Quran ayələrini düşünə-düşünə oxunmağın daha əfzəl olduğunu hesab etmişlər. Bunu deyənlər bu fikri belə əsaslandırmışlar ki, Quranı oxumaqdan məqsəd onu başa düşmək, ayələrin mənası barədə düşünmək və ona əməl etməkdir. Onu oxumaq və əzbərləmək isə mənasını başa düşmək üçün bir vasitədir. Sələflərdən bəziləri demişdir, Quran içindəkilərə əməl etmək üçün nazil olmuş və elə buna görə də müsəlmanlar Quran oxumağı ona əməl etmək hesab etmişlər. Odur ki, Quranı anlayan və ona əməl edən kimsələr, onu əzbərdən bilməsələr də məhz onlar Quran əhli hesab olunurlar. Quranı əzbər bilən, lakin onu anlamayan və içindəkilərə əməl etməyən kimsəyə gəlincə, o necə hafiz olursa olsun, yenə Quran əhlindən sayılmaz. Çünki iman gətirmək ən əfzəl əməl hesab olunur. Quranı başa düşmək və içindəki ayələr barədə düşünmək isə imanı artırır. Onu başa düşmədən və ayələri barədə düşünmədən oxumağa gəlincə, bunu yaxşı adam da bacarır, pis adam da. Mömin də Quran oxuyur, münafiq də.
Hədislərin birində Peyğəmbər sallallahu aleyhi ve sellem onları belə vəsf etmişdir. Quran oxuyan və ona əməl edən mömin turunca bənziyir. Onun dadı da xoşdur, iyidir. Quran oxumayan, amma ona əməl edən mömin xurmaya bənziyir. Onun dadı gözəldir, amma iyi yoxdur. Quran oxuyan münafiqin məsəli reyhan bitkisinə bənziyir. Onun iyi gözəl olsa da, dadı acıdır. Quran oxumayan münafiqin məsəli acı qovuna bənziyir. Onun iyi xoşa gəlməz, dadı isə acıdır. Hədisi Buxarı rəvayət edib. Bu xüsusda insanlar dörd qismə bölünürlər. Birincisi və ən əfzəli, Quranı anlayıb ona əməl edən möminlərdir. İkincisi, nə Quranı bilən, nə də ki, imanı olan kimsələrdir. Üçüncüsü, Quranı başa düşməyən, lakin Allaha və onun Rəsuluna, sallallahu aleyhi və sələmə, iman gətirmiş kimsələrdir. Dördüncüsü isə, özünə Quran oxumaq qabiliyyəti bəxş edilmiş, iman gətirmək isə nəsib olmamış kimsələrdir. Necə ki, Quranı qavramayan mömin, onu oxuyub başa düşən imansız adamdan üstündürsə, eləcə də Quranı qavrayan kimsə, onu qavramadan səlist oxuyan kimsədən üstündür. Bu da Peyğəmbər sallallahu aleyhi və səlləmin yoludur. Belə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm istənilən bir surəni oxuduğu zaman, həmin surə uzun olsaydı da belə, onu aramla oxuyardı. Hətta bir gecə səhərə dək bir ayəni təkrar-təkrar oxumuşdur. Şafiilər isə əksinə, Quranı çox oxumağın daha əfzəl olduğunu söyləmiş və bu fikri İbn-i Məsud radiyallahu anhunun rəvayət etdiyi hədislə əsaslandırmışlar. Həmin hədisdə Rasulullah sallallahu aleyhi və sələm belə buyurmuşdur. Kim Allahın kitabından bir hərf oxusa, buna görə savab qazanır. Və bu savab 10 savaba bərabər olar. Mən demirəm ki, əlif, ləm, mim bir hərifdir. Lakin əlif bir hərif, ləm bir hərif, mim də bir hərifdir. Hədisi Tirmizi rəvayət etmişdir. Bu rəydə olanlar həmçinin Osman İbn Affan radiyallahu anhın bir rükətdə Quranı tam şəkildə oxuduğunu, ha belə bir çox sələflərin də belə etdiyinə dair neçə-neçə dəlillər olduğunu söyləmişlər. Bu məsələdə daha doğru rəy budur ki, Quran ayələrini aramla və mənasını başa düşərək oxumaq, fəzilət baxımından daha üstün olmaq, Qurandan çox oxumaq isə daha çox savab qazanmaq deməkdir. Buxarinin səhihində Qatadədən rəvayət edilmiş hədisdə deyilir ki, bir dəfə Ənəs radiyallahu anhudan Peyğəmbər sallallahu aleyhi və sələm Quranı necə oxuyardı deyə soruşdular. Ənəs uzadaraq, aramlı deyə cavab verdi. Sonra da Bismillahirrahmanirrahim ayəsini Bismillahirrahmanirrahim deyərək bu kəlmələrin hər birini uzadaraq oxudu. Şöbə rəvayət edir ki, Əbu Həmzə demişdir. Bir dəfə mən İbn Abbas'a mən Quranı tez-tez oxuyuram və elə olur ki, bir gecədə mən bir və ya iki dəfə onu xətm edirəm dedim. İbn Abbas radiyallahu anhuma da mənə belə cavab verdi. Mənim üçün bir surə oxumağım sənin etdiyini etməkdən daha xoşdur. Yox əgər ürəyin daha çox surə oxumaq istəyirsə, onda oxuyacağın ayələri elə oxu ki, öz qulağınla onları eşidəsən, qəlbin də onları dərk etsin. İbn-i Qeyyim rahimahullahın sözü burada tamamlanır. Yeri gəlmişkən qeyd edək ki, namazda istənilən bir surəni təkrar-təkrar oxumaq da caizdir. Əbu Səid el-Xudri radiyallahu anh rəvayət edir ki, bir dəfə gecə vaxtı bir nəfər başqa birisinin de, o Allah təkdir. Əl-İxlas surəsini təkrar-təkrar oxuduğunu eşitdi. Səhər açılanda o, Peyğəmbər sallallahu aleyhi və sələmin yanına gəlib eşitdiklərini ona danışdı və sanki həmin adamın bu surəni ucuz tutduğunu bildirmək istədi. Lakin Peyğəmbər sallallahu aleyhi və sələm buyurdu, canım əlində olan Allaha and olsun ki, bu surə Quranın üçdə birinə bərabərdir. Hədisi Buxari rəvayət edir. Başqa bir hədisdə Ayşə radiyallahu anh rəvayət edir ki, bir dəfə Peyğəmbər sallallahu aleyhi və sələm bir nəfəri qoşuna başçı təyin edib döyüşə göndərdi. Həmin adam dostlarına qıldırdığı namazı hər dəfə
de, o Allah təkdir. El-İhlas suresi ilə bitirərdi. Sahabələr geri döndükdə bu haqda Peyğəmbər sallallahu aleyhi ve selləmə xəbər verdilər. Peyğəmbər sallallahu aleyhi ve selləm dedi, ondan nə üçün belə etdiyini soruşun. Onlar bunun səbəbini ondan soruşduqda adam dedi, çünki bu surə Ər-Rəhmanı vəsf edir. Mən də onu oxumağı çox sevirəm. Peyğəmbər sallallahu aleyhi ve selləm buyurdu, ona bildirin ki, Allah da onu sevir. Hədisi Buxari rivayət edib. Digər rivayətdə isə demişdir, bu surəyə olan sevgin səni cənnətə daxil edər. Hədisi Tirmizi rivayət etmiş və Şeyx Albaninin səhih olduğunu demişdir. Subhanallah, əgər bir surəni sevməyin nəticəsi budursa, və sonda bütün Quranı sevməyin nəticəsi necə ola bilər? Ayşə radiyallahu anh rivayət edir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem demişdir, Quran oxuyan və onu əzbərdən bilən adam möhtərəm və mütü mələklərlə eyni dərəcədədir. Çətinlik çəkə-çəkə daim Quran oxuyan adam isə iki savab qazanır. Hədisi Buxari rivayət edib. 277-ci hədis. Əbu Vail rivayət edir ki, Abdullah ibn Məsud radiyallahu anh demişdir, bir gecə mən Rasulullah sallallahu aleyhi ve sellemlə birlikdə namaz qıldım. O qiyamı o qədər uzatdı ki, hətta mən pis bir iş görmək istədim. Biz o nə iş idi deyə soruşduq, dedi, istədim yerə oturum və Peyğəmbər sallallahu aleyhi ve selləmi ayaq üstə buraxın. Bu hədisi Buxari, Müslim, İbn Macə və Əhməd rivayət etmişdir. Hədisin ravisi sahabə Abdullah ibn Məsud ibn Ghafil ibn Həbib Əl-Huzəli radiyallahu anh Peyğəmbər sallallahu aleyhi ve selləmin məşhur sahabəsidir. Gənc yaşlarında İslam dinini qəbul etmiş və iki dəfə hicrət etmiş mühacirlərdən müsəlmançılığı ilk əvvəl qəbul etmiş 6 nəfərin 6-cısı özü də çox arıq, bəstəboy, mülayim, həm də iradəsi möhkəm bir adam olmuşdur. Peyğəmbər sallallahu aleyhi ve selləmdən sonra Məkkədə Quranı ilk dəfə ucadan oxuyan sahabədir. Abdullah ibn Məsud radiyallahu anh Quranı ən yaxşı bilənlərdən idi. O demişdir, Allahın kitabından nazil olmuş elə bir ayə yoxdur ki, mən onun harada və nə səbəbdən nazil olduğunu bilməyim. Xeysəmə rahiməhullah rəvayət edir ki, bir dəfə mən Abdullah ibn Amr ibn As radiyallahu anhümanın yanındaykən o, Abdullah ibn Məsudu yada saldı və dedi, mən Peyğəmbər sallallahu aleyhi və səlləmin Quranı 4 nəfərdən öyrənin. Abdullah ibn Məsuddan, Abu Huzeyfənin azad etdiyi köləsi Salimdən, Ubey ibn Kəbdən və Muaz ibn Cəbəldən dediyini eşitdiyim gündən bəri Abdullahı sevirəm. Abdullah ibn Məsud radiyallahu anh hicrətin 32-ci ilində Mədinə şəhərində vəfat etmiş və Bəqi qəbristanlığında dəfn edilmişdir. Bu hədis dəlildir ki, namazda imama müxalif olmaq qəbih əməllərdən hesab olunur. Görürsünüz ibn Məsud nə deyir? İstədim Peyğəmbər sallallahu əleyhi və səlləmi ayaq üstə buraxım və bunu pis bir iş sayır sahabə. Radiyallahu anh, halbuki oturulu halda namaz qılmaq caizdir. 278-ci hədis. Daha doğrusu, ancaq isnad. Bu isə Ət-Tirmizi demişdir. Bizə Sufyan ibn Vaki demişdir. Bizə Cərir Əməşdən bu hədisin bənzərini rəvayət etmişdir. 279-cu hədis. Ayşə radiyallahu anh rəvayət edir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem oturulu halda namaz qılar, oturulu ikən surələri oxuyar və ruku etmək istədikdə ayağa qalxıb 30 və ya 40 ayə oxuduqdan sonra ruku edər və daha sonra səcdəyə qapanardı. Sonra bunları ikinci rükətdə də eyni ilə təkrar edərdi. Bu hədisi Buxari, Müslim, Abu Davud, Nəsai və Tirmizi rəvayət etmişdir. Hədisə diqqət etsəniz, başa düşərsiniz ki,
Peygamber sallallahu aleyhi ve sellem gece namazını uzun uzadı kılardı. Ve ayak üstü 30-40 ayet okuyardı. Kalkıp ayak üstü 30-40 ayet okuyardı. Halbuki indiki cavanlar, cavan olmaqlarına bakmayarak, 30 ayet, 40 ayet okudukta artık özlerini yorulmuş hesap edirlər. Kesen ders dediğim kimi, Peygamber sallallahu aleyhi ve sellem namazı kurratu ayin deyir. Gözümün ağı qarası olan namaz. O kadar sevirdi namazı. Namazı o kadar sevseniz, ayetleri okudukta o yorgunluğu hiss etmeyeceksiniz. Allah'tan isteyim budur ki, Allah subhanahu teala bizlere Peygamber sallallahu aleyhi ve sellem ve onun davamçıları kimi bu hayatta abid insanlardan olmağı, Allah subhanahu teala'dan layiqincə qorxmağı, əməllərimizi yalnız onun üçün ixlasla və Peyğəmbər sallallahu aleyhi ve sellem öyrətdiyi kimi etməyi bizə nəsib eləsin. Bu həyatdan mümin kimi yaşamağı və mümin kimi bu həyatdan köçməyi, müminlərlə bir yerdə həşr olub onlarla bərabər cənnətə daxil olmağı və cənnət əhlindən, Allahın razı qaldığı insanlardan olmağı bizə nəsib eləsin. Subhanak Allahumma wa bihamdik eşhedü en la ilaha illa ente estağfiruke ve etûbu ileyk. İhlasla.com saytı tarafından təqdim olundu.